görkəmli oftalmoloq alim Zərifə Əliyevanın anadan olmasının 98-ci il dönümüdür. 1923-cü il aprel 28-də həkim Əziz Əliyev və Leyla Əliyevan ailəsində dünyaya göz açan Zərifə xanım 1932-1942-ci illərdə orta məktəbdə təhsil alıb. 1949-1950-ci illərdə Azərbaycan Elmi Tədqiqat Oftalmologiya İnstitutunda elmi işçi, 1969-cu ildən isə Azərbaycan Həkimləri Təkmilləşdirmə İnstitutunda Göz Xəstəlikləri Kafedrasının dosenti, professor, 1982-1985-ci illərdə Görmə Orqanlarının Peşə Patologiyası Laboratoriyasının müdürü, Oftalmologiya Kafedrasının müdürü vəzifələrində çalışıb. Azərbaycan Elmlər Akademiyasının Fiziologiya İnstitutunda Görmə Orqanının Peşə Patologiyasının öyrənilməsi üzrə ixtisaslaşdırılmış Elmi Tədqiqat Laboratoriyasında az intensivli, zəhərli istehsal sahələrində görmə orqanına fizioloji, klinik, funksional, histoloji mexanizmlərin təsirinin öyrənilməsi üzrə tədqiqatlar aparıb. Zərifə Əliyevanın Azərbaycanda oftalmologiya elminin inkişafında müstəsna xidmətləri olub. O, vaxtilə Azərbaycanda geniş yayılmış traxomanın dünya təcrübəsində birincilər sırasında peşə, xüsusilə kimya və elektron sənayelərində peşə fəaliyyəti ilə bağlı göz xəstəliklərinin öyrənilməsi, profilaktikası və müalicəsində habelə oftalmologiyanın müasir problemlərinə dair bir çox samballı tədqiqatların, o cümlədən terapevtik oftalmologiya, iridodiagnostikanın əsasları kimi nadir elmi əsərlərin müəlliflərindən biri. 12 monoqrafiya, dərslik və dərs vəsaitinin 150-yə yaxın elmi işin, bir ixtira və 12 səmərələşdirici təklifin müəllifidir. Zərifə Əliyeva yüksək ixtisaslı səhiyyə kadrları hazırlanmasına böyük əmək sərf edib. Yüksək elmi nailiyyətlərinə görə 1980-ci ildə Azərbaycan Əməkdar Elm Xadimi, 1981-ci ildə isə SSRİ Tibb Elmlər Akademiyasının Averbax adına mükafatına layiq görülmüş ilk qadındır. 1954-cü ildə Heydər Əliyevlə ailə quran Zərifə Əliyevanın 1955-ci ildə qızı Sevil Əliyeva, 1961-ci ildə isə oğlu İlham Əliyev dünyaya gəlib. 1985-ci il aprelin 15-də Moskvada vəfat edən Zərifə Əliyevanın cənazəsi 1994-cü ildə Moskvanın Novodeviçi qəbristanlığından Bakıya gətirilərək Fəxri xiyabanda atasının qəbri yanında dəfn olunub.